31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Günü və Yeni Bayramının təhlükəsizlik şəraitində keçirilməsi məqsədilə Bakının Azeyneft Dənizkənarı Bulvar Neftçilər Prospekti boyunca kəsişən digər yollarda avtomobillərin hərəkətinə məhdudiyyət qoyulmaqla istiqamət dəyişdirilib. Din mətbuat xidmətindən Oxu24.com-a bildirilib ki, məhdudiyyət tədbir tam başa çatana qədər davam edəcək. Bu istiqamətdə şəxsi avtomobillərdən mümkün qədər az istifadə edilməsi, ictimai nəqliyyata üstünlük verilməsi tövsiyə olunur. Mexaniki elektron qaz sayğaclarında güzəşti limit həddinə dair hesabat hər il yanvar ayının ilk 10 günlüyündə aparılır. Belə ki, bu qaz sayğaclarında göstəricilərin fiziki olaraq oxunuşu yanvar ayının ilk 4 günü bayram gününə düşdüyündən həmin ayın 10-una dək davam edə bilər. Yeni Avaz.com xəbər verir ki, bu barədə Azərqaz İstehsalat Birliyi məlumat yayıb. Bildirilib ki, göstəricilərin oxunduğu gün abonent üçün hesabat dövrüdür və həmin gündən etibarən o yeni il üzrə güzəşti limit həddindən istifadəyə başlayır. Yekunda illik yoxunuş 365 günü tam əhatə edəcək. Əgər abonent istifadə etdiyi mexaniki elektron qaz sayğacının göstəricisinin daha tez qeydə alınmasını istəyərsə, o halda dekabrın 31-dən yanvarın 1-nə keçən gecədən etibarən sayğacın göstəricisinin aydın görünən foto şəklini çəkərək 3.104.104 sayılı WhatsApp nömrəsinə göndərə bilər. Bir şərtlə ki, mobil telefonla çəkilən foto şəklin üzərində çəkilmə tarixi əksini tapsın. Bu fotolar hesabat məlumatları bazaya yüklənərkən həmin tarixlə qeydə alınacaq. Əvvəlcədən ödənişli sayğaclarda isə dekabr ayının 31-i gecə saat 00:00-dan etibarən yeni il üzrə güzəşti limit həddindən istifadəyə başlanılır.